Bu videoda ona yüze ve mine vurmağı öğrenecek. Gəlin 4 vur 10 ile başlayaq. Belki de bunun cevabını artık bilirsiniz. 4 vur 10, 4 onluq demektir. 4 onluğu da 10 üstü gəl 2. 10, üstü gəl 3. 10, üstü gəl 4. 10 kimi yaza bilərik. İndi gəlin bunları toplayaq. 10 üstü gəl 10 bərabərdir 20. Üstü gəl 10 edir 30. Üstü gəl 10 edir 40. Deməli cevab 40 yaxud 4 ve sonunda bir sıfırdır. Bu qaydanı belki evvel görmüşsünüz. 4'ü ona vurduqda 4'ü saxlayırıq. Ve ona vurduğumuza göre sonuna bir sıfır əlavə edirik. Buna oxşar digər nümunə 8 vur 10 ola bilər. 8 vur 10, 8 onluq deməkdir. İndi gəlin onluqları toplayaq. 10, 20, 30, 40, 50, 60, 70, 80. 8 onluq 80 edir. Deməli cevab 80, yaxud 8 və sonunda bir sıfırdır. Deməli natural ədədi ona vurduqda, qayda natural ədədin sonuna bir sıfır əlavə etməkdir. İndi gəlin ona vurmaqla bağlı biliyimizi, 100'e vurmağı öğrenmek için istifadə edək. 2 vur 100. Bunu 200'lük kimi yaza bilərik. O da 100 üstü gəl 100 demektir. 2 dənə 100. Bu da 200 edir. 2 ve sonunda 2 0. Bu dəfə sonda 2 0 oldu. Başqa cür belə fikirləşə bilərik. 2 vur 100'ü 2 vur 10 vur 10 kimi yaza bilərik. Çünki 10 vur 10 100'ə bərabərdir. Bilirik ki, 2 vur 10, 2 ve sonunda 1 0, yani 20 edir. 20 vur 10 da 20 ve sonunda 1 0 edir. 2 dəfə ona vurduğumuz üçün ədədin sonuna 2 0 əlavə etdik. 100'ə vurmaq 2 dəfə ona vurmaqla eynidir. Ona vuranda ədədin sonuna 1 0 əlavə ediriksə, 100'ə vuranda 2 0 əlavə edirik. İndi gəlin minə vurmanı öyrənək. 9 vur 1000. Bunu 9 minlik kimi fikirləşə bilərik. 9 minlik də 1000, 2000, 3000, 4000, 5000, bu oldu 5. 6000, 7000, 8000, 9000. 9 dənə 1000, 9000 edir. Yaxud 9 və sonunda 3 0. 9 vur 1000, 9000, yaxud 9 və sonunda 3 0 edir. Bunu əvvəlki kimi onluqlarla da ifadə edərək həll edə bilərik. Ona vuranda ədədin sonuna 1 0 əlavə edirik. Gəlin görək, 1000-i onluqlarla necə ifadə edə bilərik. 1000 bərabərdir 10 vur 10 vur 10. 10 vur 10 bərabərdir 100. 100 vur 10 da bərabərdir 1000. Deməli, 1000-i 10 vur 10 vur 10 kimi yaza bilərik. Ədədi ona vuranda sonuna 1 0 əlavə edirik. Burada 3 dəfə ona vurduğumuz üçün ədədin sonuna 3 0 əlavə etməliyik. İndi gəlin bunların hamısına qayda kimi baxaq. 7-ni götürək və ona, 100-ə və 1000-ə vuraq. Görək nə baş verir. 7 vur 10 bərabərdir 7 və sonunda 1 0. Çünki 1 dənə 10 var. 7 vur 100 bərabərdir 7 və sonunda 2 0. Çünki 100 10 vur 10 deməkdir. Burada 7-ni 2 dəfə 10-a vururuq. Ona görə sonda 2 0 olur. 7 vur 1000 isə 7000 yaxud 7 və sonunda 3 0 olacaq. Çünki 1000 bərabərdir 10 vur 10 vur 10 yaxud 3 dənə 10. Odur ki, sonda 1, 2, 3 0 olacaq. Qaydanı görə bilərsiniz. Natural ədədi 1 0-ı olan 10-a vurduqda sonuna 1 0 əlavə edirik. Natural ədədi 2 0-ı olan 100-ə vurduqda sonuna 2 dənə 0 əlavə edirik. Natural ədədi 3 0-ı olan 1000-ə vurduqda isə sonuna 3 dənə 0 əlavə edirik.